Olsanız sizlere gördüğünüz bir mən abunə olanları və yaxud da like atanları deyəcəm. Hə dostlar, ilk birinci mənə abunə olan və like atan Şamilin sinif yoldaşlarıdır. Çox sağ olsun onlara. Çox sağ olun. İndi isə ikinci deyirəm. İkinci isə mənim sinif yoldaşım. Şamil gün də 29-30 nəfər mənə like atıb. Amma abunə olmayıb. Nə olar? 5-dir. Siz mənə like atın. Şamil sinifi 5-dir. İndi isə 3-dən Kübra və onun qardaşı. Çox sağ olun. Qardaşının adı nə idi? İndi isə bilmirəm. 2 nəfər tanıyıram. Yox, 30 neçə nəfər. Raul, 2 nəfər, Fidan. Belə və bu qədər. Siz də mənə zəng eləyin, mən də deyim. Və bunu çıxırlar, sağ olun, qalın və bay bay.